2023-ci ilin 2024-cü tədris ilinin qış imtahan sessiyasının nəticələrinə görə ali məktəb tələbələrinə Azərbaycan təhsil işçiləri azad həmkarlar ittifaqı Respublika komitəsinin adla təqdirinin verilməsi və nə harada, nə zaman intellektual oyunun qalibi olmuş tələbələrin mükafatlandırılması mərasimi keçirilib. Tədbirdə ali məktəb tələbələrinin tələbə həmkarlar ittifaqlarının sədrləri və tələbələri iştirak ediblər. Azərbaycan Münşərlər İttifaqları Konfederasiyasının sədri, Milli Məclisin deputatı Səddət Məhbpaliyev tədbirdə çıxışında bildirib ki, Azərbaycan təhsil müəssisələri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin adla təqaüdü 1995-ci ildə təsis edilib. İndiyə kimi 2914 tələbəyə bu təqaüddən yararlanılıb. Bu gün isə daha 65 tələbəyə bu təqaüd təqdim ediləcək. Təqaüdün verilməsində məqsəd tələbələrdə elma təhsilə marağın artırılmasıdır və Azərbaycanda həyata keçirilən uğurlu gənclər siyasətinə dəstək verməkdir. Sonda 65 tələbəyə Azərbaycan təhsil sistemləri azadlıq təməkaları ittifaqı Respublika komitəsinin adlı teqvari intellektual oyunun 18 qalibinə isə diplom və mükafatı verilib.